Artıq bir neçə gündür ki, şəhid ailələri Bakının müxtəlif yerlərində aksiya keçirirlər. Hadisəyə dövlət məmurları qarışsa da, hələ ki problem öz həllini tapmayıb. TV8 olaraq məsələ ilə bağlı Ağ Partiya başqanı Tural Abbaslının fikirlərini öyrəndik. Əslində yenə həmişə olduğu kimi məsələnin kökündə məmur özbaşınalığı və yeyinti dayanır. Çünki ölkə prezidenti əgər fərman imzalayırsa ki, sığorta pulu kimi 11 min manat müavinət verilsin bir dəfəlik. Demək, bunun maliyyə əsasları var, iqtisadi əsasları var ki, belə bir sənəd imzalanır. Əgər bunun maliyyə əsası yoxdursa, bunun mənbəyi yoxdursa, onda niyə bu fərman imzalanır, niyə bu sərəncam verilir belə deyə? Əgər verilirsə, insanlar niyə belə incidirlər? Yəni ki, bu şəhid ailələri bizim ən həssas və ilk növbədə diqqət göstərməli olduğumuz segmentdir. Niyə? Çünki insanların ailəsindən can gedib, canlarından can gedib və onların bugün verilən o 11 min manat da qəpik quruş hesab eləmək olar. Yəni o qəpik quruşa görə anaları, qardaşları və yaxud da onların yoldaşlarını belə süründürməçiliyə çəkmək ayıbdır, olmaz. Bundan utanmalıdır. Buna cavabdeh olan məmurlar utanmalıdır. Nəinki utanmalıdır, hətta cəzalandırılmalıdır. Çünki heç kim unutmamalıdır ki, biz müharibə şəraitində yaşayırıq və hər bir əsgər sabah düşünür ki, mən də şəhid olsam, mənim ailəm, atam, anam, qardaşım gedib bu prezident aparatının qabağında, kabinetin qabağında belə günlərlə nalələr çəkəcəklər, haqların tələbi. Belə olmaz. Yəni 11 min manat nə olan bir belə deyək, məbləğdir ki, buna görə şəhid ailələri əziyyət çəkir və onları süründürməçiliyə sürüklüyürlər. Mən əksinə təklif eləyərdim ki, bu bir dəfəli müavinətlər hətta 50 min manata qədər qaldırılmalıdır deyə düşünürəm. Çünki bugünkü manatın dəyərini hesablasaq, bugünkü Azərbaycan reallıqlarını hesablasaq, heç 50 min manat da onlar üçün bir şeydir. Yəni, əgər bu 50 min manatın və ya 11 min manatın böyük məbləq olduğunu deyən məmur varsa, mən təklif edirəm ki, həmin məmur öz ailəsindən bir nəfəri seçsin və onu şəhid versin vətən uğrunda. Mən özüm öz cibimdən borc xərc ona 11 min manat o ailəsindən verdiyi o qurbana görə ödəməyə hazıram. Hansı nazir, hansı məmur buna razıdırsa, çıxsın desin ki, o 11 min manat çoxdur, mən də oğlumu, yoldaşımı, nə bilim, qardaşımı qurban verirəm. Yəni, bu biabırçılığa son qoyulmalıdır. Prezident şəxsən bunu nəzarətə götürməlidir. Yenə qeyd edirəm, müharibə şəraitində yaşayan bir dövlət üçün belə bir görüntülər ayıbdır. Hətta həmin ailələrə belə deyək, yubadılmadan 11 min manat müavinət ödənilməlidir. Hər birindən də dövlət adından rəsmi üzr istənməlidir. Rəsmi məktubla dövlət adından üzr istənməlidir ki, biz sizi bu qədər incitdik, süründürməçilik elədik və bunu səbəbkarı olan məmurlar da təbii ki, istefaya göndərilməlidir. Uşaq pulları bizim üçün, belə deyək də, o parlamentdə oturan insanlar üçün çox cılız bir məbləğ kimi görsənir. Çünki özləri heç vaxt məvacibə və yaxud da o həmin müavinətlərə əsaslanıb ailə saxlamayıblar. İndi onlara elə gəlir ki, bu uşaq pulu nədir ki, buna görə müraciət olunur. Amma fikir versəz görərsiniz ki, dünyanın bir çox dövlətlərində əksinə bu müavinətlər qat-qat artırılır. Hətta uşaqların sayına görə bu 2 qat, 3 qat bu müavinətlər artırılır ki, insan əhalinin artımına bir stimul versin, demografik məsələlər müsbətə doğru inkişaf eləsin. Amma bizdə bugün fikir verin, hər bir gənc ailədə maksimum 1 və ya 2 evlad var. Bu o deməkdir ki, 10 il, 15 il sonra Azərbaycan əhalisinin artımı olmayacaq. Yəni biz də Rusiya kimi geriyə gedəcəyik. Təbii ki, bu uşaq pulları bərpa olunmalıdır və real bazar şərtlərinə, bugünkü real vəziyyətə uyğun uşaq pulları ödənilməlidir. Hətta 2-ci, 3-cü, 4-cü uşaqlara bir dəfəlik daha iri miqdarı müavinətlər təyin olunmalıdır. Yəni. Təşəkkür. Amma təbii ki, qəbul olunacağına inanmıram.